Alıp başımı çıkıp gideceğim. Ezeceğim torpağı merhametsiz zesine. Karşıma kuşlar çıkacak. Salam vereceğim. Havanı yaracağım cengavercesine. Bazen de ürkek. Biraz da titrek. Gecenin karanlığında, meşenin derinliğinde bir kadınla baş başa kalmış kimi. Mən sirri aşık. Mən müəmma tutğunum. Mən müptela. Öləcəm hər gün paldı ağacının altında. Hər nəfəslə yenidən diriləcəm. Belimdə İsa'nın çarmıxı. Keçəcəm Musa'nın yardığı dənizdən. O dənizin suyundan verəcəm quyudakı Yusufə. Keçəcəm hörümçək torunun içindən. Girəcəm mağaraya. Salam verəcəm öz peyğəmbərimə. Minəcəm iğnə deşiyindən keçən dəvənin belinə. Yüksələcəm göyün yeddinci qatına. Görəcəm bütün yaradılmışları. Görəcəm bütün yaradılmayanları. Ad qoyacam hamısına bir-bir. Çıxacam Rabbul aləminin qarşısına. Bura hiç kim gelmemişti. Sen bura necə gəldin deyəcək. Bütün peyğəmbərlər aşağıda. Sen nə etdin deyəcək. Deyəcəm heç nə. Mən müqəddəsliyə yox, sənə inandım deyəcəm. Nə qazandın dünyada? Onların görmədiyi nəyi gördün deyəcək. Mən səni gördüm deyəcəm. Sura. Sen gördüm diyeceğim.